Salam dostlar, Among Clan-a xoş gəlmisiniz. Mən Ami. Bu gün sizinlə yeni bir Brawl Stars videosu ilə qarşınızdayam. Amma necə bir Brawl Stars videosu? Burda necə yəni tez necə e, kupa yığa bilərsiz? Brawl Stars-ı onu başa salacağam. Yəni mən e, mega qutu açdım. Kayd edə bilmədim çünki qayd edədim ekran qaydı götürmədi. Oyun 1 gün əvvəl onu qayd etdim. Mega qutuda 7 yazdır və e, Barley ilə bunu götürə bilmirəm çünki ID-nimi hələ yazmamışam. Bari el ipimı verdi. Mən də bunlarla oynadım amma qayda olmadı. İlkincən ne, necə yəni ya, yani çox kupa yığacağınızı göstərəcəyəm. Burdan e, gördüyünüz kimi mənim 10 nəfər karakterim var. Hamsında da az az birində bir rütbədir, birində 6 rütbə, birində 9, birində də 17, 12 hamsında var da, yəni çox bəzənə, bəzən də azdır. Mən bunu əvvəl bilmirdim. Yeni baket düşdüm ki, belədir. Colt-la oynadım bir oyun. Gördüm ki, 10 kupa verdi tək hesablaşmada. Yəni o sonra da, yəni girdim Pokey-lə oynadım bir oyun. Gördüm ki, 8 kupa verdi, 7 kupa verdi. Sonra gördüm ki, rütbəsi çox olanlarda, yəni çox kupa verir. Ona görə də mən mənim başlamaq istədim ki, burada birinlə oynamayın, bir-bir hamısının rütbəsini artıraq, əli oynayın. Mən indi Helen seçəcəm. Burada da tək hesablaşma seçsin çünki onda çox kupa verir. Gördünüz ki, mən 464 kupayam. Yəni 1-2 oyun əvvəl 1 e, 300 falan olardım. 300 deyiləm. Tez 400 olmuşdum də. E, o videonu bir gün əvvəl atmışam deyən. Hə. Onda da gördünüz kimi 64 kupa yığdım 1-2 günə falan. Belə, yəni o taktik gəlir. İstəyirsiniz si, kəsək oyuna görəndə bilib özünüzdə. E, burada bir şey göstərəcəm dostlar. Məsələn, desək ancaq yanınızda adam var. Gəlmədim həmdə. İlk öncə güc yığın. Çünki hesablaşmada güc lazımdır. Hesablaşmada bilisiz də nədir? E, yəni axırda 2 nəfər qalır. Onda güc lazım olur ki, güclü olursan on tez vura biləsən. Məsələn, o 7dirsə, sən 10sansa onu öldürəcəksən. Ona xarakteri olur olsun. Məsələn, indi mən burada vurula bilərəm, çünki o məndən güclüdür. 5 idi, 3 idi, mən 2 idi, 1 idi, 2 idi, nə idi? Burada bumbaqı salmaq səylim ki, el oynayın. Yəni deyirsiniz ki, mənim qapım yüksəkdir, mən eləcə öldürünlər. Biraz gözəl oynayın, o bəs eləyim. Mən indi Selilə bir oyun daha girəcəm. Onu görəcəksiz indi. Oyun 1 dəqiqə başlasın oyun göstərəcəm sizə. Məsələn, indi deyək, yanımızda adam var, bəli var. İlk öncə onun üstünə cımbam. Məsələn, indi o qır bir az zərər verəcək, qaçdı. Mən bunu götürdüm, keçirəm tez ora. Onun üstünə getməyəcəm. Onu uzağa atanlar, məsələn, siz də az atırsınız də. Az, yəni belə vırmağınız uzun deyil. Onda siz uzaq, məsələn, bu bu boşda vurursa, Edgard bu boşda vurur, az vurur də, yəni Onsuz üzərinə getmirəm. Məsələn, mən o məni vura buradan vura bilər. Mən onu mən onu vuram buna. Gördüyünüz kimi, mən onsuz üzərinə getmirəm. Tamam biraz uzaqlaşıram. Uzaqlaşdıqdan sonra da o getdikdən sonra onu vuracaqlar onsuzda. Mən öldüm demək olar çünki onlar uzağa vurur. Bəli, gördüyünüz kimi. Öldüm çünki uzağa vurduqları üçün bir-birini də vur vurmadıkları üçün. Yəni mən istədim oynamaq istərəm. Bilmirəm niyə bir-birə vurduq, bir-bir vur, biz bir, uzağa vurduq qarşı, mən tez vuracaqlar. Onun üçün də uzağa seçən karakterə ən çox oynamağı tərcih edirəm. İndi Colt seçək, baxın, Selinə qayb etdik. Yəni ə, girəş bir oyun, indi Colt-la baxın. Mən Selini rahatlıqla vura bilərəm. Burda Seli qavağıma çıxsa. Bir dəqiqə. Mən burda uzaqdan, belə gördüyünüz kimi Selini yaxından Vur, yəni bunu yaxından ala bilərdim. Mən uzaqdan vura-vura ora çatan kimi götürdüm. İndi Edqarı görək vura biləcək. Biraz donmalar olduğu üçün internetdə bu donmalar. Biz buradan Edqarı vurmağa çalışacağıq. Gördüyünüz kimi dostlar vurduq. O birsə Edqarı da vurmağa çalışırıq. Baxın bu mənim üstümə gəldi. Mənim buradan vuramır. Ultisini işlətməyə çalışacağıq, amma qoymayacam mən bunu vurum bir dəqiqə hara qaçırsan gördüyünüz kimi dostlar mən Elqarı rahatlıq xıqır, yəni, normal bir şəkildə vurdum bir dəqiqə baxaq görək burada dan varmı yoxdur indi seyli var o deyəsən yəni, orada bir dəqiqə Elqarı da burdakıları alınma bunlar vuruşdurlar baxım seylin uzaqdan belə vururam Yəni məğlubdulu. Dur, yəni mən nə oldu seyil? Seyil orada deyim mən internetdə problem var. Bəlkə ölmüşəm məndə donduğu üçün göstərmir. Başqa bir internetim bir az zəyif olduğu üçün üzr istəyirəm. Yəni ki, başlanğıcda yaxşı gedirəm, mən axırda donur bir az, bilmirəm niyə. Baxım seyilin vuracam, vurammadım çünki ə onduğu üçün internetim o, onu vursun, Edgar vurduğu üçün mən öldüm, amma ikinci yerə çıxdım. 5 dəqiqə əvvəl görmüşdünüz ki, 7-ci yerə çıxdım, 8-ci və ya 6-cı yerə çıxmışdım. Amma bunu gördüyünüz kimi, belə səs şey edirlər, çünki yer mikrofondandır. Görürsünüz ki, bundan çox yığıldım, yığdım. Baxın, 470 oldum və beləliklə bravo passınızı artıra bilərsiniz. Çox. Onda indi bir dəqiqə boom, başqa bir karakterlə girək. İndi az vuran bir karaktera girək, amma canı çox olanla girək. İndi LP-ni seçdim, amma canı çoxdur, güclüdür, xəsar çox verir. Azə vurur. İndi mən burdan qorxmadan kapışmaram. Uzaqdan məni vurub tez öldürə bilər. Yaxında bəzi karakterlər var, yaxında güclüdür. Məsələn, mən burdan Vikonu vuranmaram. Siz ölümünə istəyir öldürəcək. Gördünüz ki, yaxındakıdır bu meqa qutu meqa qutu deyəmi. Bu güc sandığının için üstündə göstərək burda sel olduğu üçün yaxındır. Hətta çünki mən uzaqdan tezliklə vuracaq. Onun üçün biz çox yaxın. Baxın bir dəqiqə. Burda hansı xarakterdir? Likoda amma yaxındayıq. Gördünüz? Necə tez öldürdüm. Bu qutuya baxın. 1 vuruş, 2 vuruş, 3 vuruş. Yoxdur. Ya uzaqdan bu vuranmır çünki uzağa çatmır. Onda sizə belə göstərim. Baxın, uzağa çatmır. Bu boyda vura bilər. Yəni onun üçün də siz yəni yaxınlıqda oynayacaqsınızsa, belə xarakterlərdə bu yaxşıdır. İkisi də yaxında, uzaqda, yaxında. Baxır gücünə, canına. Məsələn, mən bu bunla kapışacağam indi. Baxın indi bu məni vura bilmə şansı var, amma mən ultimi işlətmədim. İşlədəmədim. Gördünüz kimi yaxın vururdu, bu da yaxın vururdu. Bonsan mənə bir az çoxu idi amma heç nə 6 kupa verdi. Selilə gördünüz kimi belə az vermişdi. Yəni bu cüzlü idi deyə bir, bir dəfə də Selilə oynayaq dostlar. Onun üçün dediyim kimi tək girirsiniz, hesablaşma girirsiniz, birinci güc yığırsınız. Yəni axırda adamlar qaldı, 3 nəfər falan qalandı, 3 takım, 2 takım qalandı. 3 nəfər qalandı, yəni girişin Nəsən, gördünüz kimi o rosa qaşdı. Ya mən olsam qaşmardım. Bu colt gördüyünüz kimi mən vurur. Amma çağıma paramadı. Üstümə gəlir, mən ondan qaçıram. Canın yığaq, canın yığaq. Burda mən vuram bilməyəcək. Qaçaq oyun üçün. Gördünüz kimi, orada nə var? Edgar var kolla buradan gördüyünüz kimi vur. Amma mən buradan onu kol gəldi, Edgard gəldi. Amma mən burada kay, yəni serial ilə güclü oynamıram. Əvvəllər güclü oynuyurdum. Kupan biraz 100 kupa olanda güclü oynayırdım. Bəlkə indi bir dənə sandıq da açdıq. Yəni burada sizə bomba salmaq istədim ki, yəni birinci güc yığın, əsas qralları deyim. Tək hesablaşma oynayın, çox kupa verir bütün xarakterlərin düyütbələrini ondan yuxarı eləyin. 10. Bax, əsas ondan yuxarı. Ondan aşağı olsa, yəni ki, az qopa verəcək. Ondan yuxarı edin, ə, tək hesablaşma girin və ill güc yığın. Sadəcə bu, görürsüz asandır. Amma oyunca asıdır. Mən çox internetə görə çox güclü oynayamadığım üçün, yəni mən xarakterləm güclü oynayiram, bəzi xarakterlərlə. Serina ilə Ser kapışır, nə deyək? İlk öncə siz uzaqdan belə vurun, vurun, vurun. O məmüstümə gələcək. Gördüyünüz kimi, seynə səri çətindir. Ay da vurdu. Ultisi var idi çünki o çox adamlara vurun, qaçın. Deyək, e, yəni yaxınsınız, vurun, qaçın, vurun, qaçın, sandıq deyən açacaq. Bəli. Sadəcə bax budur, kral açamadıq. Vurun, qaçın. Deyək ki, yaxınsınız də, üstümüzə gəlirsiz, yalnız da güc yoxdur vurduz geri çağıldız, vurduz geri keçdik, çəkildik. O sizə vura bilməsin amma. Çünki sizə ulti dolur. Ulti dolduqdan sonra siz ultini işlədirsiz. Ulti işlədəndən sonra da onun canı azalır və üstünə sadəcə PUBG-də dediyim ki, PUBG kimi raş oynayırsınız. Yəni üzərinə oynayırsınız. O da onda qorxub qaçanda siz ona eləcə vuranla o öləcək, yəni. Mən belə oynayıb, yəni şey deyirəm, vurub qaçıram, vurub qaçıram. Baxın belə Vurdum, qaçdım, gizləndim. Məsələn, burada deyək, qabağımda deyək, de, bur, burdadır. E, mənə burdayam. Seri ilə qabaq-qabağa vurdum, qaçdım. Belə burdan vurdum. Burdan vurdum, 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 qaçdım. Gördüyünüz kimi. Bu oyunu da qazanaq. Vurdum, qaçdım. Vurdum, qaçdım. Baxın, vurammır. Bir də qonlar sabahsınlar. Edgar qalandonu. Qor hara getdi? Oha. Baxın, vurun, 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 vurun. Amma qaça bilmədin. Haydi. Ay da, bunu bir dəqiqə görüm necə edib bilib öldürə bilərəm. Hop, uzaqlaşdırdım. Bu Serin ultisi bu şey yaxşıdır ki, uzaqlaşdıra bilirsiz. Yə, odak, odak, yəni oyunda odaq yəni güclü şey olanda başqa yerə fikir oyuna fikir verəndə güclü oynaya bilirsiz. Yəni bu dəqiqə mən danışdığım üçün çox bu dostlar dost, dost oynayır. Baxın belə gostdur. Sədir bilirdim belə bilir olacağını. Yəni altın kupa. Gördünüz kimi yaxşıdır. Bunları deyinib yüksəltə bilərsiniz. Yəni beləşdir dostlar, bunları dediyim kimi videonun sonuna gəlib bir də sandıq açaq sonra videonun sonuna gələcəm. 20, sandıq deyilmiş. E, belə şey videonun sonuna gəldik. Nəsə bir daha da salam mən. E, yəni bu videonu o görbəyxçi gördünüz videodan 14 e, bir dəqiqə baxın. On baxda baxdım tam e, 14 dəqiqə e, yəni 14 dəqiqə 40 saniyə falan belə sonra çəkirəm. O videoda yəni burada Elpimon əl göstərdiyi kimi 962 kupaydım. İndi 598 kupayam dostlar. Gördüyünüz kimi Eli Primo ilə oynadım. Gördüyünüz kimi bu karakteri aldım və dağıtdım dostlar. Eləcə raş güc yığdım. O dediyim kimi siz də sizdə də bu olsa videonu bəyən, aşağıdan abunə olmağı unutmayın. Sağ olun bir daha sağ olun. Qanım. Gördüyünüz kimi